yaxşı futbol istəyirik və bu arzu ilə də qarşılaşma start götürür hər iki komandaya uğurlar. Rəvan Həmzəzadə qaydalar çərçivəsində hesab elədi, yaxşı. Hücum təhlükəli zərbə Sabir Bugrinlə Tiago Becerra'nın ötürməsindən sonra qapıya düşmüş. Təkrar izləyirik. Həmdəvi yerinə yetirəcək küncə zərbəsini. Məhəmməd Həmdəvi topun arxasında ötürmə. Qəbələyə küncədən sonra başlıq olurmuşlar və yenə standart vəziyyətdən zirə fərqlənir. Volkov indirdi, Alabala Ramazanov fərqləndi. Klassik küncə zərbəsi hücumu. Oyundan kənar vəziyyəti yoxdur çünki Laval orada qapı dirəyinin yanındaydı. Küncü qoruyurdu. Agil də çıxmamışdı və hər şey çox gözəl və keyfiyyətli elədi zirə futbolçuları. Volkov asist müəllifi olur. Qapıya doğru istiqamətlənəcək top. Bu qrimdən də pis. Amma hər halda top qayıdır Sabirə. Sabir ötürmə. Tiago Becerra'nın zərbəsi və Mehdi Cənnətov. Təkrar. Çox yaxşı açıldı Tiago, amma zərbəsi düz Cənnətovun dayandığı yerə gedir. Bugrin, Mezakolli, Cesar Mezakolli, Ömər Buludov, Ömər çevirdi, Mezakolli zərbə edilə bilmir. Bugrin topa çatır, cərbə meydançası yarım çevrəsinin yaxınlığında. Özünə məxsus kombinasiyaları, uzaqdan zərbə Mezakolli'dən, amma və Tiago Becerra da yıxıldı, yüzünü tutur. Sochi'nin oyunlarında bu şanslar yox idi. Bax, bu epizod digər bir rakustan. Zirədən rəqibin cəmi meydançası ətrafına 5 nəfər gəlib. Məhəmməd Həmdəyi topu göndərir ora, başla zərbə, çox təhlükəli qapı tiri yalnız Nefçi xilas edir. Bu qaydan pozunu təkrar izləyək, müəyyənləşdirək kim vurub zərbəni deyəsəm. Tiago, Bugrin, Laval, başla zərbə və gol, Cesar Mezakolli. Təkrar izləyək, necə nəzarəsini qoymuşlar Cesar Mezakolli'ni, Yusuf Laval sağa çəkdi, ötürməni verdi və Mezakolli'nin başına zərbəsində sıra top, yol üstü qapı dirəyinə toxunub. Sabir Bugrin irəlilədi, Bugrin, Laval, Nefçi əlbəttə ki ruhlanır. Laval və top mücizəvi şəkildə orada qapıdan keçmədi. Zirə müdafiəsində toxunmuşdu, növbəti zərbədə isə zirə müdafiəçilərinin müdafiəsi var. Təkrarı izləyirik, Sərtandan top getmişdi bəli. Ağabala Ramazanov, Təmkin Xəlilzadə. Hücuma qoşuldu, ötürməsi çox təhlükəli epizod, başlanan zərbə David Volkovdan qapıya getmiş. Güncdən zərbə, başlanan topu yönətdi qapı istiqamətinə, Sərtan Taşqın, amma orada kimsə toxuna bilmir. Təkrar izləyək, Sərtan birinci hissədə başlanan dəqiq zərbəsi var idi. Tiago, Tiago ayaq saxladı, əllə oyuna işarə, amma bir daha indi geriyə çəkəcək gün zərbəsi. Zirə bu dəfə bu oyunda artıq bir dəfə gün zərbəsindən qol vurub. İkinci deləməyə çalışır. Ötürmə və bomboş idi orada Cəlal, başını tutur. Zərbə indirə bilmədi. Bir Abdullah. Sağcına ha, yaxşı ötürmə, İsmail Zülfüqarlı cəmi meydançasına baxır, fikirləşməyə vaxtı var. İsmail ötürmə, başla zərbə və bir Abdullah basıb. 84-cü dəqiqədə Neftçini hesabda irəli. Aldı ayağına, gözlədi, ötürməni verdi və bir Abdullah özü də ön dirəkdə tamamlayır başını. Çox gözəl qola bizə atır. Mehdi Cənnət vurgulayacaq bir şey yoxdur burada. Yaxşı ötürmə İlkin, qapı qarşısına və Laval xilaskar rolunda.
Orada artık Sertan ayak koyurdu. Belki de topu kapıya yöneldirdi ama Yusuf Laval kayıttı. Ve müdafedeki işini de görür Yusuf Laval. En uzakta şu topu. Mezakolli. Machado sağ cinahta. Cermin Mehmet açısına daxil olur. Machado nefis üçüncü gol vura bilər. Machado. Machado ve Mehdi Cennetov'dan sev. Sertan top istedi ve kabul elədi. Sertan Laval'la yüzə. Sertan yaxşı bölgəyə. Zərbə. Qapı direği. İkinci dəfə de Sertan topu. Direğe vurur. Birinci isə tir var idi. İndi direk 4 dəqiqə artırdı. Toral Qurbanov'un əlində 4 rəqəmi. Sertan yaxşı keçirdi. Zərbəsi. Qaydan top. Rəhmət topu uzaqlaşdırır. Mehdi Cənnətov meydan mərkəzindədir. Risk eləyir. Maşadı topundan ala biləcəyimi? Ayağından vurdu, çıxardı. Maçadı bu. Qayda pozuntusudur mu yoxsa? Yox, Mehdi topa çatacaqlar. Çatırlar. İsmət alıyır. Təkrar izləyək. Mehdi pis saxladı topu. Maçadı daha sürətlidir. Bax, burada qaydanı pozmadan topu alır. Müdürədi. Bu epizodda əlbəttə. Tamamilə. Heç bir şey yoxdur. Çiğinə. Bədən bədənə mübarizə. Birinci hissədə mesela Kolli ilə isa bərabərləşdirdilər. İkinci hissədə isə qələbə qolu gəldi Mir Abdullah Abbasovdan.